ayağım qangrenə verib kəsilib. Süründəndə də ki, bir paltarım əynimdə qalmır, çırıq-çırıq gedir. Mən atılmam üçün əlimdən gələn etdilər ki, mamam mən azsın. Mən bəzən sən də düzəlsən də 5-5 dəqiqə çəkməyəcək, həmən dəqiqə gələ yerdiyəm. Silirəm, yığışdırıram, süpürürəm, elə eyni bu tozun içindəyəm. Elə gün olub ki, ayağım kəsik, tikişdə. Allahım olsun, gəlmişəm evimə. Ayağımı mən cığara bağlamışam, mən evi ivan silmişəm. Bəkirova Anna, Göyçarayın Çəkə kəndində olmuşam, oluram da. Mən əli bir qızam, anadan olanla heç vaxtı yeriməmişəm. Bir qoca anam var, mən baxıram, işimi yadımı görürəm, ev silirəm, yığışdırıram, yemək pişirirəm, qabları yadı yuğuram. Ya mən həyatım budur. Pələtəm yadımdır, hamısı qırılıb töküb, yəni heç bir şəraitim yoxdur, heç bir şey. Yəni, mənə heç kim dəstək olmur. Olur, yad bacı qardaşlarım olur. Allah canların sağ eləsin. Atasız böyümüşəm. Yəni, atam rəhmətə gedəndən sonra anam getdi orada burada işlədi, əziyyət çəkdi. Özgə paltarı geydim. Yəni, həyatım ancaq ağlamaq olur. Yəni, heç vaxt daha istəmişəm, xoşbəxt olum. Eləyə bilməmişəm də, çətinliyim olub. Nəyə əl atmışam, yaddırdım başqa heç kim mənə kömək olmayıb. Atasız da nə deməkdir bir Allahsız. Bəlkə də atam olsaydı, mən yeriyərdim. Amma yerimədim. Yerimədim, özüm tüyüxcücə saxlayıram, əkin əkirəm. Yəni, ev silirəm, yığışdırıram, süpürürəm, təmizləyirəm, sürünə-sürünə, yəni hər bir işimi özüm görürəm. Yəni, bu vəziyyətdəyəm. Sürünəndə də ki, bir paltarım əynim də qalmır, çırıq-çırıq gedir, əyəqim kəsildi. Mənim qanımda sadəcə özgə qanı, nə dərin, əyəqim hər kəsildikcə mənə yadlar qan verib. 9 dəfə əyəqim kəsilib. Qarşıdan almaq mümkündür. Evimi, yadımı yığıram, yığışdırıram, pişirirəm, düşürürəm. Bax, bu vaxtlarda onu mən düşüb həyətimi, yadımı süpürürəm. Əkin əkirəm, töyüqlarımın yemi, dəni, suyu. Yəni, hamısını özüm tək başına edirəm. O qədər bu qolun üstündə ağırlıq edirəm. Ucuba, bu qollarım ağrıyır, çox ağrıyır, həddindən çox. Bu qolumdan da heç bir hərəkət eləyə bilmirəm. Arzularım budur ki, mən heç nə düşünməzdim. Mən yerisəydim, bəlkə də öz əyəqim üstündə durardım. Allaha and olsun ki, şəraitimi qurardım, mənim kimisələrə yardım edərdim. Mən ailə yat heç nə, oturub evdə anama baxardım. Bəlkə də bu vəziyyətimə çox xoşbəxtəm. Qurban olduğum Allahım bunu mənə belə yaradıb. Yəni, yarımcan da olsam, niyə xoşbəxtəm? Bəlkə də mən olmasaydım, mən anama heç kim baxmazdım. Anamı saxlamaq üçün mən fəxr edirəm. Elə gün olub Göyçay meçidində mən dilənmişəm. Allaha and olsun dilənmişəm. Ki, mamam çox pis vəziyyətdə idi də, yəni ölüm vəziyyətində idi. Mən həmişə demişəm ki, yavan yiyim, bilim ki, anam mənim yanımdadır. Başqa heç nə, hər şey mənim üçün heç nədir. Bir dənə mamamı yaşamaz. Kredit götürmüşəm, hər ay apab kredit ödəyirəm bancaq. Allahın dursun. Nə qədər pensiya alırsan? 250 manatı, 20 manatı, 30 manatı belə artdı. Yəni, çox puldan başım çıxmır. Yazıb oxumağı bilirsən? Yox, heç nə bilmirəm. Nə yazmağı bilirəm, nə oxumağı. Qohum əqraban var, ana? Var. Mən atılmam üçün əlindən gələn etdilər ki, mamam mən atsın. Atsın? Hər şey elədir. Mən anam, mən asın, amma mən anam, mən atmadı. Saxladı. Qohum var, amma heç birindən dəstək görmürəm. Topa olduğuna
əlimlə sıyırıram, süpürgənin gücü çatmır. Amma belə olan yerləri ev süpürgəsi alıram, həyat süpürgəsinə gücüm çatmır. Onunla eləyirəm. Kimsə yoxdur çağırasan, o eləsin bunları. Kiməsə də deyəndə hörmət eləmək lazımdır. Ona görə özüm eləyirəm. Tərtəmiz eləyə bilirsən? Tərtəmiz eləyirəm. Özüm əlimlə otları biçirəm, süpürürəm. Bəs o zibilləri sonra hara? O zibilləri ot deyirəm, sonra da zibil qabı ilə götürürəm, apab tökürəm harasa. Yox, hamısını özüm eləyirəm. İstəmirəm ki, heç kimə ehtiyacım olsun. Heç vaxt kiməsə deməmişsən, gəl mənə kömək elə bu həyat işlərində, ev işlərində, özünə deməmişsən. Yox, hamısını özüm. Gözüm çatmayanı anama elə demişəm. Yəni, cındırdı, yumuşam vedrada o silib. Əlim çatanı mən özüm eləmişəm. Düzdür, anama da heç vaxtı əziyyəti vermərəm həyatı boyu. Çünki mən nə qədər canımda can var. Mən həmişə Allaha da dua edirəm ki, Allah, öləndə kimisi də birdə ürəyəm partlayar. Kimisə anası rəhmədə gedəndə, o cəyə mən onu fikirləşirəm. Ay Allah, səhə qurban, mən anama dəs olsun, mən nə var? Allah haqqı, xəstə də olsa, mitir yasında olsa, nə eləsə də sirimcə o nəfəsi özümə yandı. O nə istəsə də mən gedib onu nisiyə götürürəm. Allahın dozunu onu alıb gedizirirəm. Ki, bir nə ilə olsun, nəsə olar, mən onun arzusunu rəyində qoyaram. Öydən çıxıram, deyirəm, anna, sənə nə alıb gətirim pensiyamda. Deyirəm, anna, mən şəqalatda, indi ürək istəyir, qocadır, deyə çox. Mən onu üç qatını eləyirəm ki, o yesin, doyuzum. Mən ət pişirəndə yaxşısını özüm yibirəm ki, o yesin ki, ilə olsun, onun nəsə olanda mən onu əcalətlə yaşamayım. Yəni, mən bekar qalmaq istəyəm, bir də görsən özümə bökçəyəşəm ki, o, nə bilim, ıstalabalarda, hərsə bir iş olsa, oturduğum yerdə gedib Allah haqqı qabları yuyub çörək pulma qazanaram. Gedəndə gedib oturub qab yuyaram, balıq ola balıq təmizləyərəm, çolpa içi təmizləyərəm, yəni eləyərəm. Bütün işlər gəlir əlinlə. Çox qoçaq qızsan, mənim səndən xoşum gəldi. Bir də ki, qışda nə inirsən? Qışda da vacib olarsa, arabam işləyərsə, araba ilə yox işləməsə gənə palçıqda, suda düşürəm bu vəziyyətdə yerə. Xəstələnsəm də eləməliyəm. Bu çətinliyi eləyirəm. Bəlkə qurban olduğum Allah bu vəziyyətdə eləyib ki, hər əziyyətə dözmək, qatlanmaq, xəstə anaya baxmaq. Bu günümə şükür. O bəzənmək, düzənmək, geymək, o mənim alnıma yazılmadı. Amma istəyərdin yəqin ki? Onu hər bir qadın istəyər. Amma mən eləyə bilmirəm. Çünki mən bəzənsəm də, düzənsəm də 5-5 dəqiqə çəkməyəcək, həmən dəqiqə gənə yerdiyəm. Silirəm, yığışdırıram, süpürürəm, elə eyni bu tozun içindəyəm. İnşallah, yəqin ki, yaxşı olar. Hər gün səhər durandan eyni işləri görürsən? Eyni işlərim. Bəs necə dincəlirsən, necə istirahət günü keçir? İstirahətim yoxdur. Olmur belə şeylər? Nə olur axşam. Anadan olanda omba çıxıqlı olub, əyağım qangriniyə verib kəsilib. Əyağım peç üstündə yandı, əyağım safsim əyri idi. Elə gün olub ki, əyağım kəsik tikişdə. Allahın dosun, gəlmişəm evimə. Əyağımı mən cığara bağlamışam, mən evi ivan silmişəm. Deməmcəm ki, yox, qoy biraz yatım, əyağım sağalsın.
Əlmə, əlmə. Mən anamdır. Ona gələn həmişə deyirəm, mənə gəlsin. Bura mən öz kəndimdir. İndi mən işimi görmüşəm, tükana gedirəm. Gedim, anam nə istəyirsəm, onu alım, gətirim. Fiziki məhdudiyyətli olan insanlara nə demək istəyərsən buradan? Depresiyaya düşən, özünə qapanan, insanlara nə demək istəyərsən buradan? Əli, əyəq, sağ, elə insanlar var ki, əli, əyəq, sağ, kaleskada elə bəyənməyənlər insanlar baxsınlar, desinlər ki, biz hara, bunlar hara. Mən özüm bazara gedəndə heç bir maşın məni götürmür. Çünki mən özümə qiymət oxuyurlar. Pulun varsa deyəcələ kətdik. Yox, pulun yoxsa deyəcələ burada döyürük. Yenə də mən sınmıram. Yenə də mən şük. Çox belə olur. Çox olur. İstəyirsən, sənə görə yox deyirlər. Yox deyirlər. Amma bir dənə buradadır mənə dəstək. Mən özüm bazara gedirəm, hamı mənə dəstəkdir. Bir dükan var burada. Yəni nisiyə nağdı. Mən həmişə ondan götürüb yeyirəm. Məni tələsdirmir. Buradadır dükan? Bəli, orada qabaqda. Əslində vallahi mən sənə həsəd apardım. Sən ki bu qədər işi bir 10-15 dəqiqənin içində gördün. Mən sənə həsəd apardım, həqiqətən. Yəni mən bunları eləyə bilməzdim. Sənin indi elədiklərini mən eləyə bilməzdim. Çox şükür, edirəm. Ona görə edməliyəm. Təbriz, burada mənə bir dənə köməklə çıxın. Mən heç vaxtı nəyəsə əl atmıram. Birinci evimin pradoxu üçün eləyirəm. Təbii, o kələmi ver mənə. Diyan. Diyan, keçim verim. Apar, papiyə de. Gözlə deyirsən. Nə bişirəcəksən bugün? Dolma. Nə gözəl. Yaxşı bişirə bilirsən? Belə, süper. Süper deyəndə, bilmirəm, özüm üçün bilirəm. Nə elədi? 170. Şokolad versin. Nə təşkil olar? Hansından olasın? Anə, nə çamaqdır? Nə bilim, versin də nə verir, versin. Qorxma, deyən. Necə aferin? Demə, orada çıxı desən. Sən sağ ol eləyirlər. Sağ ol.